Qarşınızda Azərbaycanda Li Autonun ilk elektrik modeli Mega. Avtomobilin ölçüləri: uzunluq 5350 mm, en 1965 mm, hündürlük isə 1850 mm. 102.7 kWlıq batareya ilə 710 km yürüyüş imkanı. Magic Carpet pnevmatik askı. 0-dan 100 km-ə qədər sürətlənmə 5.5 saniyə. Multifunksional isidilən Nappa dəri sükan. Salonda 256 rəng, ambiyans işıqlandırma və ikili panoramik tavan. 8.8 düymlük Full HD panel, 3 15.7 düymlük multimedia ekran. 2160 Watt 21 dinamikli premium audio sistemi. 3 zonalı klimat kontrol, soyuducu və isidici qutu. Ön və arxa oturacaqlar isidilir, soyudulur, masaj funksiyalıdır. Arxa oturacaqlar elektron tənzimlənir və 180 dərəcə fırlanır. 360 dərəcə HD kamera və video qeydiyyatçı. 4 il və ya 100 min kilometr rəsmi zəmanətlə təqdim olunan 7 yerli Li Mega modelini Babək prospekti 35A ünvanında yerləşən yeni salonumuzda görə və ya Ulduz 2299 ilə əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz.